Aslan pay mıydı? 24 aslan mıydı mı? Güzel pay mıydı? İlkbahar mıydı? Çok ağırlı. Kriyatlı balam var. İsmetli kız, İsmetli olar. Kızdan da belki İsmetli olardı ben oğlum. Neyse Allah'a kurban. Özü seçti. Özü senetini seçti. Düzdür, senetinde de çok güzel. Uğurlarla çevirip. Yaxşı oxuyubdu. Allah'ın kısmeti. Geldi bugün üç balasını koydu. Özü vətən yolunda gitti. Vətən yolunda gitti benim oğlum. Güzel bayım. Bizi de psikine koydu. Özün canım. Allah bütün şehitlerimize rahmet eylesin. Bütün şehit analarına baş sağlığı veriyor. Analar bilir. Biz ne çekiyor? Şehit analar bilir. Allah gani gani rahmet eylesin. Yerleri cennet mekanı olsun. Onsuz da olan yerleri cennet. Hamısı seçilip gelen uşaqlar. Özüm şefkasını koydu arvadının başına. Bu da evin kişisi sensin. Daha yiğit mert da bu da öz balalarını büyütsün. Bizim ömrümüzün hep ne kalıp ne kalmayıp anasını Allah canını sağ eylesin. Ömrünü uzun eylesin, balalarını bir yana çıkarsın. Öz balalarını bir kırağa çıkarsın. Düz. Daha şimdi Allah da bize ne ömrü verirse onu yaşayasın. Allah güzel balama da Allah rahmet eylesin. Amin. Yeri cennet olsun. Amin. Anam, üreği, nefesi. Nefesimi kesti ben. Canım. Güzel insan, güzel ata, güzel oğluydu. Güzel dost, herkes için, hiç kese hele ben ona pis bir fikir bildiren insanı görmedim. Dedim, bir insan ne olur bir pis fikir bildirsin ki biraz ürəyimiz o kadar yanmasın. Vallahi yok, hamısı təriflədi, hamısı. Mən özüm də görmüşəm, nə tər atadı, nə tər oğuldu. Elə bir insan itirdi. Uşaqlarda üç övlad yadigar qalıb. İnşallah üç övladını adına layiq böyüdəcəm. Atanın ruhu şad olacaq övladlarına baxdıqca, övladları da atalarına gördükcə hər daim qürurlanacaqlar. Başları ucadır. Hər yerdə onları bilirəm ki, daim onlar üçün yaşıl ışıqdır. Düzdür, biz yanırıq. Bizim yaramızdır. Daim onsızlayacaq bizim üçün. Bir il, iki il, on ildə keçsə, o bizim üçün yenidir. Heç zaman unudulmayacaq, heç zaman. Onların da davamçıları, yəni atanın adını uca tutacaq, övladları unutturmayacaq, heç daim yaddaş saxlayacaq, yaddaşlarını saxlayacaq. Çalışacağım. Ne kadar nefesimdə, canımda nefes var. Onları atalarına layık büyüdeceğim. Onları ataların adını solmağını, itməyini imkan vermeyeceğim. İnşallah. Başka hiç ne diyebilmirəm, ne deyim? Çetindir. Allah güzel. Güzel hala sen dedin. Allah, Allah bütün şehitlerimize rahmet eylesin. Qəbirlərin nurundan dolsun. Başım ağrıya heyecanlanmışam. Allah qazilərimize de can sağlığı versin. Allah onları da var eləsin. Ne deyə bilərəm? Bundan sonra pis işler olmasın. Bundan sonra sakitçilik olsun, müharibə olmasın. Daha değil mi? Evladlarımız, gələn gənc nesil sağlam büyüsün. Ondan sonra istəmir, qan tökülməsin. Hər kəs kimi biz də qaqaşın ocağına, onun ailəsinin başına yığışmışıq. Düzdür, çətindir biz onun yoxluğunu qəbul etmək. Son anına qədər yanındaydıq, hər zaman da yanında olduq. O da bizləri tək qoymadan onsuz yaşamağa məcbur qaldıq. Üç gözəl balası ilə bərabər. Qaqaşım elə bir insan idi ki, istər orta məktəbdə, istər institutda, həmişə fərqlənirdi, həmişə. Həm idmanı sevərdi, həm şahmatı sevərdi, həm də seçdiyi hərbi
hərb sənətini çox sevdi. Və bütün ömrü boyu yaşadığı 39 ildə bir dastan kimi, yəni ömür boyu təltiflərlə, medallarla, qramotalarla, yəni hər zaman başımızı uca elədi. Və hər zaman bizə öz gözəl adını Atatürk ləqəbi ilə üstümüzə gəldi və biz bununla da çox qürur duyduq. Mən qaqaşımla həmişə fəxr eləmişəm. Biz uşaqlıqdan bərabər büyümüşük. Düzdür, biz dayı qızı, bibi oğluyuq, amma biz həmişə bacı qardaş kimi büyümüşük. Biz bir qabdan yemək yemişik. Bir yerdə, necə deyərlər, dərslərimizi də bir oxumuşuq. Hətta universitetə qəbul olunanda belə mən də onun arxasından hərbiyə getmək istədim. Mənə dedi ki, bura qız sənəti deyil, yəni qız sənəti seçdirdi. Mənə təbii ki, yol göstərdi. O irəlini daha da gözəl görürdü, bilirdi ki, yəni bu sənətdə necə çətinlikləri var. Amma çətinliklərə baxmayaraq həmişə təltiflərlə, medallarla gəldi və buna bugün də şahidik ki, ordenli, medallı şəhidimizdir və rayonumuzda ilk yüksək rütbəli şəhidimizdir ki, mənim qaqaşımdır, polkovnik leytenantdır. Ömrünün 22 ilini verdi bu vətən uğrunda fəda elədi. Heç bir zamanda peşman olmadı. Heç bir zaman yorulmuşam, bezmişəm sözünü demədi. Həm övladlarına, həm bizlərə, həm belə deyim, qohum əqraba, hər kəsə örnək oldu əməlləri ilə. Onun səsini, onun uğurlarını eşitdikcə biz də qürurlandıq və bugün də qürurluyuq ki, bizim belə bir qaqaşımız var idi. Belə bir şəhidin bacısıyam demək, həmişə fəxr eləmişəm, eləyəcəm də. Və biz onu heç bir zaman unutmayacaq, qəlbimizdə yaşayacaq hər zaman. Torpaq əgər uğrunda ölən varsa, vətəndir. Qardaşım da bu torpaqlar uğrunda canından keçdi. İnşallah ki bundan sonra müharibə olmasın. Hiçbir ananın gözü yaşlı kalmasın. Hiçbir şehit evladı gözü yaşlı kalmasın. Şehit hanımları gözü yaşlı kalmasın. Şehit bacı kardeşleri gözü yaşlı kalmasın. Bütün şehitlerimize Allah'tan rahmet dilerim. Bütün anaların karşısında baş eğirim ki belə güzel evlat büyüdüler. Ve bütün şehitlerimize Allah'tan rahmet dilerim. Qazilərimizin can sağlığı dilirəm. Onların sayəsində, onların göstərdiyi bu igidlik sayəsində biz bugün evlərimizdə rahat otura bilirik. İnşallah onların da ruhu şaddır. Biz onların ruhunu şad eləmək üçün həmişə, hər zaman əlimizdən gələn edəcəyik. Qaqaşım, Allah sənə rəhmət eləsin. Amin. Marşad olsun. Balalarının yaxşı, bugündən sonra yaxşı günləri olsun. O gün olsun, torpaqlarımız qalanlar da alınsın. Sür yolundan alınsın, inşallah. Qan tökülməsin. Qan tökülməsin, bəli. Amin.